Bir neçə gün öncə Su Qovuşanda Azərbaycan Kanoe və Avar Çəkmə Federasiyasının təşkil etdiyi ilk Avar Çəkmə təlim məşq toplantısının rəsmi açılışı oldu. Açılış mərasimində Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva da iştirak edib. Əməkdaşımız Emin Babayev Su Qovuşanda olub və həmin ünvana baş çəkib izləyək sücreti. Azərbaycanda avar çəkmə ilə 1930-cu illərdə məşğul olurlar. Sonralar avar çəkmənin ənənəvi idman növlərindən birinə çevrilməsi istiqamətində milli lider Heydər Əliyev ciddi addımlar atıb. Məsələ bu addımlar sayəsində Azərbaycanda avar çəkmə klublarının sayı 11-ə çatdırılıb. Mingəçevirdəki avar çəkmə bazası müstəqilliyin ilk illərində baxımsız hala düşsə də, dövlət başçısı İlham Əliyevin tapşırığı ilə 2010-cu ildə yüksək standartlara cavab verən səviyyəyə çatdırılıb. Hazırda məqsəd ölkəmizdə avar çəkmə idman növünün coğrafiyasını genişləndirmək və gəncləri bu idman növünə cəlb etməkdir. Birinci idman tədbirimiz Qarabağda keçirildi. Cənab Prezidentimizə buna görə təşəkkürümüzü bildiririk. Və bundan sonra artıq yarışlarımızı da gördüyünüz kimi bugünlərdə artıq soyuq havaya baxmayaraq məşqləri idmançılar burada keçirir. Artıq bundan da sonra tez-tez burada məşq toplanışları keçirməyə planlaşdırırıq. Qeyd edək ki, Prezident İlham Əliyev Su Qovuşanda təşkil edilən ilk avar çəkmə təlim məşq toplantısının rəsmi açılışı zamanı bir sıra tapşırıqlar verib. Belə ki, tezliklə avar çəkmənin kayak, akademik avar çəkmə və kanoe növləri üzrə beynəlxalq yarışları məhz Su Qovuşanda keçiriləcək. Hal-hazırda bizim planımızda beynəlxalq tədbir burada keçirməkdir və artıq tarixi may ayında bəlli olub. Deməli, bununla bağlı biz sizə daha dəqiq məlumat bir həftə ərzində verəcəyik. İdmançılar da məşq prosesinin məhz burada keçirilməsindən məmnundular. Onlar bildirir ki, işğaldan azad edilən torpaqlarda məşqlərin keçirilməsi onların gələcək yarışlarda qələbəsi üçün xüsusi əhəmiyyət daşıyır. Mingəçevir şəhərindən gəlmişəm. Su Qovuşanda məşq keçirik. 2-3 həftə olar ki, yəni bizi çox ruhlandırır, bizə çox qürur verir, bizim çox xoşumuza gəlir. Tarixi torpaqlarımızdır, azad etmişik. Bizi daha da ruhlandırır, daha da stimul verir bizə. Ölkə başçısı Su Qovuşanda turizmin inkişafı ilə bağlı da bir sıra addımların atılması üçün xüsusi göstərişlər verib. Artıq bununla bağlı işlərin icrasına başlanılıb. Bu ərazidə su anbarı ətrafında müxtəlif turizm zonalarının yaradılması planlaşdırılır. Arxada gördüyünüz hissədə ilkin olaraq istirahət parkının yaradılması nəzərə tutulur. Hansı ki, cənab prezident onun təməlini qoydu. Həmin bir istirahat parkı ilkin dövrdə 5 hektarlıq bir ərazidə ilkin infrastrukturun qurulmasını özündə əks etdirir. Burada ilkin olaraq turizm informasiya mərkəzi yaradılacaq. Su Qovuşan Turizm Kompleksində işlər bu ilin sonuna dək başa çatdırılacaq və artıq növbəti mövsümdə burada turistlərə xidmət göstəriləcək. Görülən işlər bir daha onu təsdiq edir ki, gözəl təbiəti olan və tarixi abidələrlə zəngin Qarabağ bölgəsi tezliklə Azərbaycanın turizm zonalarından birinə çevriləcək. Emin Babayev, Ayşə İsazadə, Şamo Adıgözəlov, Space Xəbər, Su Qovuşan.